Star Life'da bu həftə. Kamilamı dəyişmişəm, İzzət Bağırzadə. O qədər ayrılıq həsrət görüb ki, mətbəxtə bir oturdum, qəşək-qəşək ağladım. Biraz başqa cür insandır. Bunu deyən kimdir? Hatta küçədə ailəsi belə görür, onu tanımır. Orada nə var ki, çıxsın desin də, mən də deyim ki, gəl bir yerdə qışqıraq. Mən çıxdım, ay haray, hər şey belə. Belə də sıralama var idi, ən axırda mən idim. Dedim, mən neyim ki, məni tanısınlar.